Salam, Bakı şəhəri, Xətai rayonu, 55 nömrəli tam orta məktəbin tarix müəllimi Ülviyə İsmailova. Bildiyiniz kimi, 19-cu əsrin sonu, 20-ci əsrin başlanğıcında Şimali Azərbaycanda milli şüurun oyanması prosesi daha da gücləndi. Mütərəqqi fikirli demokratik ziyalılarımız və bununla yanaşı milli burjuaziya nümayəndələri Azərbaycan xalqının gələcək rifahı haqqında düşünməyə başlamışdılar. Bu düşüncələrdə fərq vardımı? Şimali Azərbaycanda hansı təşkilatlar yarandı? Onların hər birinin məqsədi nə idi? Xalqımızın hansı təbəqələri siyasi cəhətdən daha fəal idi? Bütün bu suallara biz bugünkü dərsimizdə cavab tapacağıq. Bugünkü dərsimiz milli partiyaların və təşkilatların yaranmasıdır. 20-ci əsrin başlanğıcında Şimali Azərbaycanda xalqımıza qarşı kütləvi şəkildə qırğınlar və talanlar həyata keçirildi. Bütün bunların qarşısını almaq və bununla yanaşı milli hərəkata istiqamət vermək üçün demokratik ruhlu ziyalılarımız fəaliyyətə başladılar. Xaricdə təhsil alıb vətənə dönən gənclər xalqımızı ağır sosial həyata, Rusiyanın müstəmləkəçi siyasətinə, ayrı seçkiliyə qarşı mübarizəyə qaldırmağın yollarını axtarırdılar. Ona görə də Azərbaycanın savadlı gəncləri, ziyalıları, mütərəqqi fikirli insanları təşkilatlanır, müxtəlif partiyalarda və cəmiyyətlərdə birləşirdilər. 20-ci əsrin başlanğıcında milli azadlıq mübarizəsinin siyasi cəhətdən təşkil edilməsi olduqca vacib idi. İlk siyasi təşkilat 1902-ci ildə yaradıldı. Bu təşkilat Müsəlman Gənclik Təşkilatı idi. Təşkilatın rəhbəri isə Məhəmməd Əmin Rəsulzadə idi. Təşkilatın əsas məqsədi müstəmləkə zülmünə qarşı mübarizə aparmaqdan ibarət idi. 1904-cü ildə Hümmət adlı yeni bir siyasi təşkilat meydana çıxdı. Təşkilat Məhəmməd Əmin Rəsulzadə başda olmaqla bir qrup Azərbaycan ziyalısı tərəfindən yaradılmışdı. O zamana qədər Bakıda fəaliyyət göstərən sosial-demokrat bolşevik təşkilatının əsas sosial bazasını qeyri-azərbaycanlı fəhlələr təşkil edirdilər. Lakin Bakı fəhlələrinin yarısı azərbaycanlılardan ibarət idi. Ona görə də Hümmət təşkilatı azərbaycanlı fəhlələr içərisində siyasi iş aparmağı qarşısına məqsəd qoymuşdu. Lakin sonrakı dövrdə Hümmət təşkilatı tamamilə bolşeviklərin təsiri altına düşdü. Bolşeviklər isə Rusiya imperiyasını olduğu kimi saxlamaq fikrində idilər. Bununla yanaşı, fəhlələrin sosial-iqtisadi tələbləri, yəni onların hüquqları uğrunda mübarizə aparırdılar. Məhz bu səbəbdən zaman keçdikcə Məhəmməd Əmin Rəsulzadə və onun ideya tərəfdarları Hümmət təşkilatından uzaqlaşmağa başladılar. Çünki Məhəmməd Əmin Rəsulzadə və onun tərəfdarlarının əsas məqsədi Azərbaycan xalqının müstəqilliyi uğrunda mübarizə aparmaqdan ibarət idi. Şimali Azərbaycanda ilk milli partiya Gəncədə yaradılmışdı. 1905-ci ilin yayında Ələkbər bəy Rəfi Bəyov öz məsləkdaşları ilə birlikdə burada Qeyrət Partiyasını təsis etdilər. Bu partiya Rusiyanın federativ dövlət kimi qurulmasını və Azərbaycana muxtariyyət verilməsi tələbini irəli sürən ilk siyasi təşkilat idi. Partiyanın Şuşa və Bakıda yerli özəkləri fəaliyyət göstərirdi. 1905-6-cı ildə Azərbaycanın demokratik qüvvələrini düşündürən ən vacib məsələ Azərbaycanlara qarşı ermənilərin əli ilə törədilən qırğınların qarşısını almaq idi. Bu məqsədlə 1906-cı ildə vətənpərvər ziyalımız Əhməd bəy Ağayev Difai Partiyasını yaratdı. Difai mütərəqqi deməkdir. Partiyanın mərkəzi komitəsi Bakıda yerləşir, bütün qəza mərkəzlərində şöbələri fəaliyyət göstərirdi. Partiyanın əsas məqsədi xalqımızı erməni terrorundan müdafiə etmək idi. Möhüründə iki çarpaz qılınc, aypara və ulduz təsviri var idi. Partiya erməni terrorçularından və onun havadarlarından amansız intiqam alırdı. Difainin yaradıcısı Daşnaq Sütunun rəhbərlərinə açıq şəkildə bildirmişdi. Əgər Daşnaqlar köhnə qaydada fəaliyyətlərini davam etdirib, müsəlmanlara xaincəsinə hücum edərlərsə, onlar amansız cavab zərbəsinə məruz qalacaqlar. Çünki Difai Partiyası bizim millətin yerlə yeksan edilmiş, yandırılıb xaraba qoyulmuş yurdunda ermənilərin özlərinə rifah yaratmasına qətiyyən yol verməyəcəkdir. Difai Partiyası yerlərdə xüsusi hərbi silahlı dəstələr yaratmışdı. Qarabağda bu partiyanın 400 nəfərlik hərbi silahlı dəstəsi vardı və Şuşada erməni quldurlarının törətdiyi qırğınların yaxından köməklik göstərən general Qalaşapov və bununla yanaşı Naxçıvanda ermənilərin törətdiyi qırğınlarda yaxından iştirak edən qəza rəisi Engel Difai Partiyasının rəhbərlərinin göstərişi ilə öldürülmüşdü.
General Qalaşapovun öldürülməsinə görə Difai Partiyasının yaydığı bəyanatda bildirilirdi. Bu, Qafqaz müsəlmanlarının şərəf və ləyaqətinin müdafiəsi yolunda partiyanın ilk qisas aktıdır. İndi minlərlə dərdli ana və bacılarımızın göz yaşı quruyacaqdır. İndi Zəngəzur, Şuşa, Cəbrayıl və Cavanşir qəzalarının müflisləşmiş, evsiz-eşiksiz, sərgərdan dolaşan minlərlə sakini az da olsa rahat nəfəs alacaqdır. Məhz buna görə də bu partiyaya qarşı sərt cəza tədbirləri və rəhbərlərinin kütləvi həbsi olunması bu partiyanın işlərini çətinləşdirirdi. Buna görə də 1909-cu ildə Difai Partiyası öz fəaliyyətini dayandırdı. 1907-ci ildə Gəncədə Müdafiə Təşkilatı yaradıldı. Bu təşkilatın yaradılmasında Rus ordusunun zabiti İbrahim Ağa Vəkilov böyük rol oynadı. Təşkilatın fəxri sədri İsmayıl xan Ziyadxanlı idi. Müdafiə təşkilatının əsas siyasi qüvvəsini, mütərəqqi təşkilatın fəaliyyəti Yelizavetpol quberniyasının qərb hissəsini və Borçalını əhatə edirdi. Bu təşkilat Difai Partiyasının yolunu davam etdirirdi. Təşkilat geniş maarifləndirmə işi aparır və azərbaycanlıların hüquqlarını qoruyurdu. 1907-ci ildə Bakıda İttifaq adlı təşkilat yarandı. Təşkilatın əsas məqsədi Azərbaycan xalqını rusların və ermənilərin törətdiyi qırğınlardan qorumaqdan ibarət idi və müstəmləkə rejimə qarşı xalqımızın azadlıq mübarizəsi sonrakı illərdə yeni mərhələyə qədəm qoydu. 1911-ci ilin oktyabrında Məmmədəli Rəsulzadə, Abbasqulu Kazımzadə və Tağı Nağıyev Müsavat Partiyasını, yəni Bərabərlik Partiyasını yaratdılar. Məhəmməd Əmin Rəsulzadə 1913-cü ildə mühacirətdən qayıtdıqdan sonra Müsavat Partiyasının liderinə çevrildi. O yazırdı, milli istiqlala malik olmayan bir xalq öz mövcudluğunu saxlaya bilməz. Müsavat Partiyasının rəhbərliyi altında Milli Azadlıq Hərəkatı daha məqsədyönlü və ardıcıl xarakter aldı. Partiyanın rəsmi mətbuat orqanı Açıq Söz qəzeti idi. Bu qəzet 1915-ci ildə çapdan çıxdı. Baş redaktoru isə Məmməd Əmin Rəsulzadə idi. Qəzet Azərbaycan xalqında türkçülük və millətçilik düşüncəsini formalaşdırmaqda müstəsna rol oynadı. Böyük mütəfəkkir Əli bəy Hüseynzadənin irəli sürdüyü türk qanlı, İslam inamlı və Avropa qiyafəli tezisi milli hərəkatın əsas devizinə çevrildi. Məmməd Əmin Rəsulzadə yazırdı, biz türk və müsəlman qalaraq müstəqil yaşamaq istəyiriksə, hökmən müasirləşib zəmanə adam olmalıyıq. Müasirləşmək dedikdə, Avropada möcüzələr yaradan elm və texnikanın nailiyyətlərinə yiyələnmək nəzərdə tutulurdu. ABŞ-da və Qərbi Avropanın qabaqcıl ölkələrində respublika quruluşu və parlamentli konstitusiyalı monarxiya mövcud idi. İnqilabi yüksəlişin təsiri ilə 1905-ci ilin payızında Rusiyada da qanunverici səlahiyyətli orqan olan Dövlət Duması yaradılması qərarı alındı. Dövlət Duması Qərbi Avropa parlamentlərindən hüquqlarının son dərəcə məhdud olması ilə fərqlənirdi. Şimali Azərbaycanda 1906-cı ildə 1-ci Dumaya seçkilər keçirildi. Milli Hərəkatın görkəmli nümayəndələri Əli Mərdan bəy Topçubaşov və İsmayıl xan Ziyadxanlı 1-ci Dumaya deputat seçildilər. İsmayıl xan Ziyadxanlı Dumada çıxış edərək Rusiyanın müstəmləkəçi siyasətini, ermənilərin vandalizmini ifşa etmişdi. Zaqafqaziya bir əsr bundan əvvəl Ruslar tərəfindən işğal edilmişdir. Bu əsr ərzində biz müsəlmanlar əsir kimi həyat sürmüşük, təqiblərə məruz qalmışıq, bizə heç bir haqq və hüquq verilməmiş, kölə halına salınmışıq. Biz uşaqların xəncərə keçirildiklərini görmüşük. Qoy anaların, uşaqların fəryadından, iniltisindən həzz alanlar rədd olsunlar. Azərbaycanlı deputatlar Rusiyanın digər müsəlman deputatları ilə birlikdə çıxış edirdilər. Dumada müsəlman fraksiyasının rəhbəri Əli Mərdan bəy Topçubaşov idi və Azərbaycanlı deputatlar bu dumada Azərbaycan xalqının çox ağır vəziyyəti ilə bağlı ciddi məsələləri qaldırdılar. Rus çarı itayətkar olmayan 1-ci dumanı tezliklə qovdu. 2-ci dumaya seçkilər 1907-ci ildə keçirildi. Azərbaycanı dumada 6 deputat təmsil edirdi. Deputatlardan Fətəli xan Xoyski və Xəlil bəy Xasməmmədov Dumada müsəlman türk xalqlarının hüquqlarının müdafiəsi ilə bağlı kəskin çıxışlar edirdilər. İkinci Dumada müzakirəyə çıxardığı heç bir məsələni həll etmədən çar tərəfindən qovuldu.
1907-ci ildə daha irticacı qanun əsasında 2-ci Dumaya seçkilər keçirildi və 2-ci Dumada Bakı, Gəncə və İrəvan quberniyasının müsəlman əhalisindən yalnız Xəlil bəy Xasməmmədov deputat seçildi. O, tanınmış hüquqşünas kimi Dumada müsəlman türk xalqlarına azadlıq və siyasi hüquqlar verilməsi, təhsil və məhkəmə işlərinin ana dilində aparılması kimi mühüm tələblər irəli sürdü. 1912-ci ildə başlayan 4-cü Dumaya Şimali Azərbaycandan hüquqşünas Məmməd Yusif Cəfərov deputat seçildi. Məmməd Yusif Cəfərov Dumadakı çıxışlarında Rus hökumətinin müsəlman və türk xalqlarına qarşı tətbiq etdiyi bütün milli, dini və hüquqi məhdudiyyətlərin ləğvini tələb edirdi. Gördüyünüz kimi, artıq 20-ci əsrin əvvəllərində Azərbaycanın demokratik ruhlu ziyalıları müstəqil Azərbaycan uğrunda mübarizə aparırdılar. Bu mübarizənin nəticəsi haqqında öyrənmək istəyirsinizsə, növbəti dərslərimizi izləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.